Bugün bu məşədə bir nəfər varmı, digəri isə kasıb olacaq. Nə ilə misal yarışacaq? Keçən dəfə yadınızda etsə, çox pis hadisə baş verdi. Yağmura düşdü belə. Herkes qaçışıyordu o vaxtı. Amma bu dəfə tam fərqlidir. Günəşli havada çəkirik. Keçən dəfə 4 nəfər idi, indi isə 2 nəfər idi. Bunu bugün taşıtma kasına edəcək. Nəzarət elə, mən də başlayacağam. İndi deyərsən ki, yenə sən burada heyli eləyirsən belə falan. At ora, tulla get özün götür. İkimiz də birdən atırıq. 1, 2, 3. Vaa, o nədir? Varlı. Buna görə acı düşmüşdüm Qurana. Deyirdim, indi mənə varlı düşəcək. Kasım nədir? Acından ölür, yiyək kimi. Köməkli eləyəsən mənə. Hələ deyəyirəm. Ay, ola, zarfat elə. Bir qısa çələ belə. Bir qayda var ki, sən mənə kömək eləsən, Qurana mən keçirəm ki, varlı qar, sən kasım olsan. Sabah getdi, let's go. Yaxşı dediyə yoxsa. Kasımın bir dənə haqqı var ki, istədiyi yeri seçə bilər varlıya. Mənim yerim bura yox, sənin yerin bura olsun. Çünki onu da deyim ki, oğurluq eləyə bilərəm səndən. Onu da mən eləməyəcəm də. Paran istəyirsən, yəni mən orada olurum. Biraz olacaq. Ya, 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 ya. Orada kölgədə deyən baxma. Üstünü oradan gör, istəyirəm. Çörəyə çistiyə batırıb yemək olur da. Heç nə oldu, geç. Deməli biz elə eləməliyik ki, o varlıq da düzdür. Biz elə eləməliyik ki, ondan qabaqca da hərəkət eləyib, biz ondan varlı olmalıyıq. Yəni yemişanla heç düzəlməyəcək, bunu başqa cür eləməliyik. Ooo, qaf qaradı kamera. Belə oturub baxaram burda sənə. Son olsa əvvəl ağır daş gətirməyə gedəcək. Həki. Daş yığmağı unutma. Başında iki seçim var. Ya bir salı pusmalıyam ki, atas gelsin olur. Ya da ki özüm için şey görmem. Daha pusmayacağım, narahat olma, gel. Birinci işimiz çubuq tapmaqdır. Çubuq tapıb, başına nəsə keçir. Ay, zarmat eləm, yığmayacağım. Ayda, saç meşoq gətirərdim. Meşoq ilə tutmaq olur burada balığı. Onu bu gün nə qədərdir? Bir dənə görürsən onları. Deməli biri var idi, biri yox idi. Deməli indi burada ocaq qalmaq lazımdır. Ocaq qalmaq üçün də nə ehtiyac var? Çubuğumuzu tapdıq. Sadəcə burada balıqlar çoxdur. Tutmaq üçün də gələ bizə tor lazım idi. Tor axmaqlıq eləyib gətirmədim. Özümə güvəndim ki, elə bildim varlı olacam ancaq. Deməli burada özgüvən yarandı. Özgüvən olduğuna görə də nə oldu? Kasıblar. Hayır, hayır. Daldan da atan fırına bir yer götürür buralı. Diyar benim ara. Sala demeli balığın məskərinə düşmüşəm. Ayağımı qoysun sudan çox balıq dəyər ayağına. Ona görə mən burayı da dalaram. O yandırdı, cəb işidir. Bak, balıqlar ən azı bir 200 dənə balıq var burada, ben görürəm. Onu bu gün nə qədərdir, bir dənə görürsən onları. Tor lazım idi, tor. Ayda tor gətirmədi. Bu tokadan başqa heç nə yox deyir burada. İstənsə ha. Hə. Gedə qoyanına baxaca tor var. Davay, sən gözlə o zaman gedirəm. Allah. Soyuqdur. Hadi gəlin abi. Sindirib girməliyəm. Su korlanana qədər tutmalıyam. Topası çeşdi bir yana. Düşdü. İrisi düşüb ha. Sırf anakonda. Bu içine biraz su doldur ha. Sağlar, daha yaşamaq üçün eləməli. İnsan indi kebab çəkir orada. Deyir fay, hamısı ortadadır. Girin. Girin, gir, daha geç. Aşağıda var. Yox. Maliyam, ax be, su körlandı. Bunlar var, təkin çıxan. Aaa, tor cırırdı, yə. Oradan balıqın səsləri, gəl, qorxan nəfə tutaq. Bir kompot et. Balıq anı, ayə, balıq. Yə, içindədir, gör, baxma. İkisini tutsam bəsimdir. Girdi bax, çapalıya çapalı, apar yuxarı reski toru sal bayaqçı kimi. Bir dənə qədər tutmuş, ama aç sağ ol. Dedi, qayı hamısı oradadır, baba. Ay, tutdum əlimə. Ay, deyə oradadır, qayı, deyilədim, de, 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 de. Gözlə, gözlə, xumar, bura. Dibdə, dibdə. Ay, de, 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 ona bak, de, de. Oradadırlar. Oh, de, de. Bax be, düşmədin. Nitrodur la, deyə bunlar, turu bu. Bayağı ki, mağın çapalı içində yolla bura. O dedi de biri, bak buradadır. Dedi, qayıt bur. Bunlar nitro deyib, bunlar nitro gedirəm. Kumar burad. O, yetmədi. Sesən yoxdur mu yan? Yox. Ondan bizi qaydı bayanı. Səcələm mənə. Oo, çəkdilər, çəkdilər, çəkdilər. Ey, yuxarıdadır, 5 dənəsi var. Artıq qaçış yerimiz yoxdur. Ha ha. Olar elə cür acıyar abi. Daş atayım ora. At.
Ay bunlar daşın altında diyor da ben bunu bilirim. Ay tap. Yok daşın altında. Dərinin altındayı. Ay get. Onlar göynə getmir. Batırdı bu qədər. Sonunda həndəni illəm. Əgər alınmasa pis yox. Burada yox. Yenə yox. Yenə yox. Artıq düşməsin neynəsin. Səni minik fare. Buna bax bunu göstər. Artıq səni yiyəcəm. Gəl bura. Tavabın necədir? Qıstım axırı məndə varlandı. 10 dənə birdə. Yanıma gəlməli söyləm amma bir dənə bunu göstərməsin gəldim. Va balıq. Va balıq. Balıq. Va burdadır. Hani? Yaşayır. Sən məni axtarırdın. Rahatlığa bax uşaqda. Dostum, bilirsən ki, yəni çox əziyyətlər çəkdik. Yəni biz suya girdik, əzab çəkdik, amma orada o nə edir də? Sən ona görə də yemək məcburiyyətindəyəm. Yəni üzrlü say dostum. İndi özünü doğrulda bilsən, ola bilsin sən məni yiyə bilərsən, amma doğrultmayı sənin ağzın dilin yoxdur deyənə eləyənmirsən. Öldü. Vallahi billahi öldü. Sözümü öldü, bir dənə fırlanma bu. Doluyu be sən. Özü böyle yiyemir, bak bunu yemək lazımdır. Onda pişirə bilərəm, kəmə. Pişir də. Həqiq. Sağ ol. Nə bıçaq da başınızı. Vay, içini içi atın, çıxart onu. Bunun ağzını neçə kuruq düyün atın. Həm, misal düşünə mi? Ay, misal. Yəni çəkmə bunu açım sən çək. Xumar bura. Xumar bura. Bir ağzını saxlada bir çəkə. Səcələm mənəm. Adı vaxtıqımızda baxmıyım siz canı yemək yeri sonra. Instagram səhifələrimiz ekrana gəldi, zəhmət olmasa takib atmağı unutmayın. Xahiş edirəm sizdən takib atın, YouTube-dan çox sonra abunə olursunuz amma Instagram-da izləyin. Düzdür, YouTube qədər də olmasa orada da aktivəm, Vüsalın nə? Vüsalın aktivsən? Tüncü. Bütün saniyə orada deyən orada yatır. Mən dəfəyən nəsə bir hoqqa yaradıb özümü varlı eləməliyəm. Mən daddımsa bu kasıblığındadır. Pişməyinə pişdi. Buna baxın. Daha niyə qopartdı, şey dərdim da. Daha gey, qoyun belə çıba belə pişəcək bu. Edam elə toq. Oy, nəfəs alın döləcə. Bu hiç ağzını çıxarmışsınız. Ürək qalıb ya burda. Ürək alır onu. Yox, elə belə yaşayır. Bu videoya 1000 like gəlsə, davamın söz verirəm ki, gələcək. Instagram səhifələrimizdə aşağı qoyduq. Abunə olmağı unutmayın, bu qədər sadə, bu qədər əziyyət çəkirik.